Adətən görmüşük ki, avtomobil təmiri ustaları kişilər olar. Ağır iş olduğundan bu sahədə qadınları təsəvvür etmək demək olar ki, çətindir. Amma bu çətin işin öhdəsindən gələn xanımlarımız da var. Bugünkü qonağımız ixtisasca tibb işçisi, hazırda isə avtomobil təmiri ustası işləyən Nüşabə Şərifovadır. Hazırda biz Nüşabə xanımın çalışdığı avtoservisdəyik. Təhsilim tibbidir, Rusiyada təhsil almışam. Laboratoriyalar, 3 laboratoriya və təcili tibbi yardımda həkim. Volqograd şəhərində, universitet deyildi, texnikumdur. Sonra, nə bilim, işləmədim. Gəldim, Azərbaycana gəldim, ailə qurmaq falan belə. İşləmədim, amma nə işləmişəm, orada işləmişəm, biraz orada işləmişəm. Maşınlara marağım uşaqlıqdan var. Yəni, sevirəm, bilmirəm, maşınları sevirəm, bəlkə xarakterimdən irəli gəlir. Atam öz maşınında nəyəsə düzəldəndə həsəd aparırdım, ya qohum əqrabada kimsə əli mazuta batırdı, gəlirdi o vaxtı. İndi biz qab şampunları ilə filan yuyuruq əlimizi, amma o vaxtı yuyurdular paltar paraşoku ilə. Həsəd aparırdım, inanırsınız, nə bilim, bilmirəm, xoşum gəlirdi. Bu benzini, mazutan ilindən xoşum gəlirdi. Düzü deyim, bir ilə yaxın, məsələn, mən hamıdan gizlətmişəm onu. Bu sahə ilə məşğul olduğumu gizlətmişəm. Onun da səbəbi o olub ki, yəni özümü fikirləşirdim ki, özümü hazır hesab eləyəndən sonra, hazır hiss eləyəndən sonra, hə, kiməsə deyərəm. Yəni belə, amma sonra biləndən sonra normal qarşılayıblar heç bir. Əksinə, qohum-əqrəbalar da müraciət edirlər. Tanış-biliş qohum-əqrəba müraciət edirlər, yəni maşınlarında problem olanda. Bugünkü gün müştəri varsa, müştəri gəlirsə, mən o maşınına sökürəmsə, nəsə bir şey eləyirəmsə, deməli, itibar edirlər də. Bu yaxında bir xanım müraciət elədi, sadəcə olaraq yolu uzaq olduğuna görə, o deyəsən, buzovnada mı, yoxsa bir qəhdə mi, yəni yolu uzaq olduğuna görə gələ bilmədi. Belə müraciət eləyənlər də məsələn soruşurlar ki, günümə nə qədər verirsən, yəni heləsindən şagird olmaz. Şagird əgər öyrənməyə gəlirsə, pulu fikirləşməməlidir, birbaşa pulu soruşmamalıdır. Pulu soruşanı da mən qəbul eləmirəm ki, yəni səndən sənət öyrənən olmaz.